Salam aleykum olsun əziz dostlar. Mən bir qadına Julia adında cavab vermək istəyərdim. Görürəm ki, öz səhifəsində mənim şəkilimi bölüşüb və orada söyüşlü şəkildə mənə sözləri ünvanlandırır. Julia, mən görürəm sizi ermənilər kimi Dubai çox narahat eləyir. Bilmirəm bu nədən əmələ gəlib, bu söz söhbətlər. Görürəm ki, ailəli xanıma söz şər atırsız orada. Bunu qoydum kənara. Julia, siz orada söyüş söyəndə və yazırsınız ki, yaşasın Azərbaycan. Bir Azərbaycanlı olaraq o videonu izləyəndən sonra sizə dəstək olar mı? Siz Azərbaycan xanımını, qazi yoldaşını orada təhqir edirsiniz. Bilirəm, qazi yoldaşı sizin üçün heç nədir. Çünki siz bizim millətdən deyilsiniz. Qazilərin qədrini Azərbaycanlılar bilir və o qardaşlar hansı ki canından keçib və torpaq uğrunda döyüşüb. Təbii ki, sizin üçün bu elə-belə sözdür. Amma demək istəyirəm ki, mən uşaqlar mənə göndərdi o videonu, mən izlədim. Görürəm ki, təbii ki, orada bir Azərbaycanlı rəy bildirmir. Bizim adımızdan səhifələr var açılıb və güyamış ki, arxasında Azərbaycanlı oturub və orada söyüş yazırlar. Julia, sən mənim vətənimdə yaşamısan, mənim vətənimin dilində danışırsan, yeməkləri bişirirsən. Mən sənin vətənində olmamışam. Belə də ki, fikrim olmayıb oralara getmək, amma onu demək istəyirəm ki, onu bil. Sən mənimlə, mənim vətənimə görə vuruşmursan və orada söyüşləri ona görə sən bölüşməmişsən. Sən öz vətənivə görə Azərbaycanlı ilə bu günləri söyüşlə davranırsan. Nə var, nə var ki, mən İsrailin siyasətin bu günləri dəstəkləmirəm. Bəli, 18 min ölən uşağın haqqına girə bilmərəm mən. Və onu da deyim ki, siz ondansa gedin, İsraildə mitinqlər olur, millət müharibə istəmir. Xaricdə yaşayan yəhudilər bu günləri İsrailin siyasətini dəstəkləmir. Siz gedin onlara dil uzadın. Siz mənim millətimdən deyilsiniz. Nə deyə bilərsiniz siz mənə? Bu nə məntiqdir, nə düşüncədir? Mənim öz seçimim var. Mən bu günləri siyasətinizi dəstəkləmirəm, çünki mülki əhali ölür orada. Və mən buna hə deyə bilmərəm. Mən dəfələrlə demişəm ki, BMT-nə əsasən mən haqq tərəfdarıyam.